Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Qafqaza Şeyxə Hacı Allah Şükür Paşazadədən maraqlı sözlər. Azərbaycanda saxta molla problemi var deyərək sensasiyon açıqlama verib. Azərbaycanda saxta molla problemi var, yalançı mollaların fəaliyyət göstərdiyini görürük. Bunu Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə deyib. O qeyd edib ki, Qafqaz Müsəlmanları İdarəsində qeydiyyata alınmayan, icazəsi olmayan insanlar molla paltarı geyinib fətva verirlər və bu ciddi problemdir. Faktiki olaraq bu qanun pozuntusudur. Bizim tərəfimizdən təyin edilməyən insanların dini mərasimdən aparılmasının qarşısı alınmalıdır və bu istiqamətdə iş gedir. Mən dini qurumlarla iş üzrə Dövlət Komitəsindən də xahiş edərdim ki, bu işdə bizə kömək etsin. Baş nazir qaydalarda dəyişiklik etdi. Nazirlikdən açıqlama verilib. Baş nazir Novruz Məmmədov Azərbaycan İpoteka Fondu Açıq Səhmdar Cəmiyyətinin vəsaiti hesabına verilən ipoteka krediti, o cümlədən güzəştli ipoteka krediti üzrə borcların, borclananların aylıq məcmu gəlirinin hesablanması qaydasında dəyişiklik edib. Belə ki, qaydalarda müxtəlif maddələrdə işlədilən Azərbaycan İpoteka Fondu Açıq Səhmdar Cəmiyyətinin sözləri Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondunun sözləri ilə əvəz edilib. İfşa olunan general danışmağa başlayıb, hər kəsin adını söyləyəcəyini bildirib. Azərbaycanda korrupsiya ilə bağlı mübarizə tədbirləri çərçivəsində gömrük orqanlarının 10 əməkdaşının fəaliyyəti ilə bağlı sənədlər prokurorluq orqanlarına göndərilib. Bunu Azərbaycan Dövlət Gömrük Komitəsinin Daxili Təhlükəsizlik İdarəsinin rəisi Fuad Qasımov gömrük orqanlarının işində şəffaflıq və hesabatlılıq mövzusunda ictimai müzakirələr zamanı deyib. Onun sözlərinə görə daha 7 əməkdaşın fəaliyyəti ilə bağlı sənədlər Dövlət Gömrük Komitəsinin İstintaq İdarəsinə yönəldilib. İntizam məsuliyyətinə peşəkar öhdəliklərinin icrası zamanı pozuntulara yol vermiş 209 gömrük əməkdaşı cəlb olunub. Onlardan 10 nəfəri gömrük orqanlarından uzaqlaşdırılıb, 2 nəfər tutduğu vəzifədən azad edilib. Bir əməkdaşın vəzifəsi 5 nəfərin rütbəsi azaldılıb. Gömrük orqanlarının 47 əməkdaşına xəbərdarlıq və şiddətli töhmət verilib. 114 nəfər töhmət alıb, 30 nəfərə xəbərdarlıq verilib. Bakıda yol polisinin anidən ürəyi tutub və aptekin qarşısında keçinib. Bugün səhər saatlarında Dövlət Yol Polisinin Qaradağ stasionar postunun əməkdaşı 1968-ci il təvəllüdlü polis serjantı Əşrəf Ağagül oğlu Orucov qəfil ürək tutmasından dünyasını dəyişib. İşdən çıxıb yaşadığı Xırdalan qəsəbəsinə çatan Əşrəf Orucovun ürəyində qəfil ağrı baş qaldırdığı üçün yaxınlıqdakı aptekdən dərman almaq istəsə də elə aptekin qarşısında dünyasını dəyişib. Əşrəf Orucov bu gün anadan olduğu Biləsuvar rayonuna torpağa tapşırılıb. Dərman mafiyasına görə işdən çıxarılan generalın yerinə yeni təyinat olub. Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Leytinantı Səfər Mehdiyev hava nəqliyyatında Baş Gömrük İdarəsinə yeni rəis təyin edilməsi ilə bağlı əmr imzalayıb. Unikal Orqa istinadə məlumat veririk ki, Səfər Mehdiyev hava nəqliyyatında Baş Gömrük İdarəsinə Gömrük Xidməti Polkovnik Leytinantı Bəhruz Quliyevi rəis təyin edib. Xəbər hava nəqliyyatında Baş Gömrük İdarəsindən təsdiqlənib. Qeyd edək ki, bir neçə gün əvvəl dərman mafiyasına görə hava nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi general-mayor Sadiq Abdullayev işdən çıxarılıb. Bu qədər. Sağ olun, salamat qalın.